Qara ciyerin fəaliyyəti haqqında çox yaxşı fikri var. Qara ciyer payı haqqında danışarkən, qara ciyərdə yaranmış və ümumi qara ciyer axacaqla axan öd, yəni qara ciyer payından danışmışdıq. Öd iki hissədən təşkil olunmuşdur. Onlardan biri öd pigmentləridir. Öd pigmentləri bir növ rəng funksiyasını yerinə yetirir. Ödün funksiyası üçün o qədər də vacib deyil. Digər isə öd duzlarıdır. Bunlar ən vacib olanıdır. Bu emulsiya prosesinə kömək edir. Emulsiya terminini xatırlayaq. Yağları absorpse etməyə kömək edir. Öt tuzları yağları sormaqə kömək edir. Yağları qalça bağırsaqda sorula bilən misellərə çevirməyə kömək edir. Qer qaydaq və biliar sisteminin işini daha yaxşı başa düşək. Qaraciyər ödü sintetiz etsədə onu özündə saxlamaqdır. Burada yaranmış öd maddəsi ümumi qaraciyər axarı adlanan keçiddə hərəkət edir. Ümumi qaraciyər axarı qaraciyərdən keçir. Öd maddəsi yarandıqdan sonra qaraciyəri tərk edir və saxlanılmalı olduğu yerə gedir. Bəs öd maddəsi harda saxlanılır? Öd maddəsinin getdiyi ilk yer düz buradakı axacaqdır. Bu axacaq öd axacağıdır. Bu öd axacağıdır. Öd maddəsinin getdiyi növbəti orqan ümumi qaraciyər axarıdır. Öd axarı ödün bir anlıq kisə şəklində orqanlarda saxlamağa təşviq edir. Bu öd kisəsidir. Öd kisəsinin yalnız bir funksiyası var. Öd kisəsi öd maddəsini saxlayır. Burada öd ifraz olunmağa hazır olana qədər saxlanılır. Öd öt kisəsinə daxil olur. Burada qalır, lakin öd nəyə görə öd kisəsindən xaric olmağa məcbur olur? Belə ki, hormonlar ödün öd kisəsindən xaric olmasına səbəb olur. Bu da xolestotokinin hormonu adlanır, xolestotokinin. Bu terminin abviaturası CCK-dır. Bu termin biraz qəribə səslənə bilər. Xolestektomi adlanan cərrahi proses haqqında eşitmisiniz? Bu öd kisəsinin çıxarılması prosesidir. Belə ki, xolestotokinin hormonu öd kisəsini yığılmağa məcbur edir. Bildiyimiz kimi ötkisəsi kisəyə bənzər. Kisə formalı olduğuna görə, yığılma zamanı ötkisəsi özündə olan ödü xarici ifraz edir. Öd maddəsi öd axarcığı ilə axır və digər orqanlara keçid edir. Ödün getdiyi digər yer növbə təxacaqdır. Bu axar ümumi öd axacağı adlanır. Ümumi öd axacağı. Bu biliyer sistemin haqqında danışdığımız sonuncu hissəsidir. Biliyer sistemin sonuncu hissəsi öd həzm kanalına çatana qədər onu yığır. Həzm kanalının öd ifrazından hissəsi 12 barmaq bağırsaqla adlanır. Yaxud nazik bağırsağın ilk hissəsi 12 barmaq bağırsaqda öd yağları emulsiya etməyə, yaxud yağları absorbsiya etmə prosesini asanlaşdırmağa başlayır. İndi yağ 12 barmaq bağırsaqda sorulmur. Əslində öd duzları qidadan alınaraq emulsiya olmuş yağlarla birlikdə bağırsaqlara doğru irəliləyir. Yadınıza salın, qalça bağırsaq nazik bağırsağın sonuncu hissəsidir. Öd duzları məhz buraya gəlir və yağlar məhz burada sorulur. Bura sorulma prosesinin baş verdiyi yerdir. Öd düzləri və yağlar bağırsaqda sorulur. Öd 12 barmaq bağırsaqda isə həzm yoluna axır. Deməli, öd həzm kanalına axır. 12 barmaq bağırsaqda sorulan yağların hansı prosesdən keçdiyini dedik. Bəs onda öd düzlərinə nə olur? Belə ki, öd düzləri bağırsaqda sorulduqdan sonra qaraciyərə doğru hərəkət edir. Bu proses yenidən baş verir. Bu proses boyu ödün dayandığı orqanları yenidən nəzərdən keçirərək, ilk növbədə qaraciyərdə öd istehsal olunur. Sonra öd ümumi hepatik axarlara daxil olur. Ardınca öd kisəsində saxlanmaq üçün öd axacağına daxil olur. Bundan sonra xolestakeinin hormonu öd kisəsini yığmaq və ödə öd kisəsindən sıxıb çıxarmaq üçün siqnal göndərir. Öd yenidən sistik axara daxil olur. Bu ödün getdiyi 5-ci yerdir. Öd axacağına yenidən daxil olan öd ümumi öd axacağına gedir. Ümumi öd axacağı biliər sistemin sonuncu hissəsi. Məحتəviyyatı 12 bağırsaq ifraz edir. Nəhayət öd həzm kanalına çatır. Bu zaman öd duzları yediğimiz yağları emulsiya edir. Öd duzları qaraciyərə qayıdıb yenidən istifadə olunmazdan əvvəl qalça bağırsaqdan yenidən sorulur. Beləliklə qaraciyərdəki öd duzları yenidən istifadə olunur. Deməli biliar sistem bu cür fəaliyyət göstərir.